Gəlin radiandan dərəcəyə, eləcə də dərəcədən radiana çevrilmələrdə bir az təcrübə yığmağa çalışaq. Əvvəlcə onlar arasındakı əlaqəni yada salaq. Həmişə çevirmə etməzdən əvvəl bunu edin. Çevrə üzrə bir dövr vursaq, bu neçə radian olacaq? Çevrə üzrə bir dövr 2π radiana bərabərdir. Və çevrə üzrə bir dövr vursaq, neçə dərəcə olacaq? Artıq bilirik ki, bu 360 dərəcədir. Bunu ya işarə ilə, ya da sözlə yaza bilərik. Bu məlumatlar radian və dərəcə çevirmələri üçün kifayətdir. Əgər bir az da sadələşdirmək istəsək, hər iki tərəfi ikiyə bölə bilərik. Beləliklə, pi radian 180 dərəcəyə bərabərdir. Və ya çevrə üzrə yarım dövr vurmaq pi radiana bərabərdir. Bucağa dayanan qövs isə pi radiusa bərabərdir, hansı ki 180 dərəcədir. Bir radianın neçə dərəcə olduğunu tapmaq istəsək, hər iki tərəfi pi-yə bölə bilərik. Hər iki tərəfi pi-yə bölsək, bir radian bərabər olacaq pi-də 180 dərəcəyə. Sadəcə, hər iki tərəfi pi-yə böldük. Əgər bir dərəcənin neçə radian olduğunu tapmaq istəsək, hər iki tərəfi 180-ə bölə bilərik. Pi bölünsün 180 radian bərabərdir 1 dərəcə. İndi isə çevirmələrə başlayaq. Gəlin 30 dərəcəni radiana çevirək. Bu barədə bir az düşünək. Bu, sizə ilk zamanlar vahid çevirmə ilə etdiyiniz vahid analizini xatırlada bilər. Amma burada da işləyir. Belə ki, 30 dərəcəni yazaq. Dərəcəni sözlə yazaq. Bunu radiana çevirməliyik və bizə bir dərəcənin neçə radian olduğu lazımdır. Bir dərəcənin neçə radian olduğunu tapmalıyıq. Neçə olduğunu yazmamışıq. Ölçü vahidləri ixtisar olunacaq. Belə ki, dərəcə vurulsun, radian bölünsün dərəcə. Burada dərəcələr ixtisar olunacaq və sadəcə radian qalacaq. Əgər dərəcəni dərəcədə radiana vursaq, radian alırıq. Davam edək. Pi radian neçə dərəcəyə bərabərdir? Bu 180 dərəcədir. Burada da yazdığımız kimi, hər 180 dərəcəyə pi radian və ya pi bölünsün 180 radian bölünsün dərəcədir. Bu, bizə 30 vurulsun, pi bölünsün 180, 30 vurulsun, pi bölünsün 180 verəcək. Sadələşdirək. 30 bölünsün 180, 1 bölünsün 6 edir. Ona görə də bu, pi bölünsün 6 olacaq. Gəlin vahidləri də yazaq. Bu, 30 radian edir. Pi bölünsün 6 radiana bərabərdir. Gəlin indi əksini yoxlayaq. Deyək ki, pi bölünsün 3 radian verilib və bunu dərəcəyə çevirmək lazımdır. Bu nəyə bərabər olacaq? Yəni, 1 radian neçə dərəcəyə bərabərdir? Bunu tapmağın bir yolu pi və 180 dərəcə haqqında düşünək. Pi və 180 dərəcə haqqında düşünsək, hər 180 dərəcə pi radiana bərabərdir. 180 dərəcə bölünsün pi radian. Bunlar əslində eyni şeydir. Sadəcə bu kəmiyyəti birə vururuq, vahidləri dəyişdiririk. Radianlar və pi-lər də ixtisar olunur. Sadəcə 180 bölünsün 3 dərəcə qalır. 180 bölünsün 3 60-a bərabərdir. Dərəcəni ya sözlə, ya da bu cür yaza bilərik. Gəlin indi 45 dərəcəyə baxaq. 45 dərəcəni radiana çevirək. Bunu işarəsi ilə yazaq ki, daha aydın olsun. Bu, neçə radiana bərabər olacaq? Biz bir dərəcənin neçə radian olduğuna baxacağıq. Belə ki, bunu vuracağıq. Biz bilirik ki, hər 180 dərəcə pi radiana bərabərdir. Hətta bu cürlə yaza bilərik. 180 dərəcədə pi radian. Bu, biraz qarışıq gələ bilər. Dərəcələr ixtisar olunacaq. Ona görə, adətən sözlə yazırıq. Bu, 45 pi bölünsün 180 radian olacaq. Gəlin bunu sözlərlə yazaq. Çünki sözlərlə daha aydındır, nəinki işarələrlə ifadə etmək. 45 dərəcə vurulsun 180 dərəcədə pi radian.
Beləliklə, bunları vurduqda 45 vurulsun pi bölünsün 180. Dərəcələr ixtisar olunacaq və sadəcə radian qalacaq. Bəs bu nəyə bərabərdir? 45, 90-ın yarısına bərabərdir, hansı ki 180-in yarısıdır. Bu, 4-də 1-idir və bu, pi bölünsün 4 radiana bərabərdir. Gəlin bir nümunəyə baxaq. Deyək ki, mənfi pi bölünsün 2 radian verilib. Bu neçə dərəcəyə bərabər olacaq? Əvvəlcə, bir radianın neçə dərəcə olduğunu tapmalıyıq. Hər pi radian 180 dərəcəyə bərabərdir. Radianlar ixtisar olunacaq, pi-lər də ixtisar olunacaq və mənfi 180 bölünsün 2 qalacaq. Bu da mənfi 90 dərəcəyidir. Bunu mənfi 90 dərəcə kimi yaza bilərik. Bununla bağlı daha çox misallar edəcəyik. Çünki nə qədər çox misal etsək, daha aydın olacaq.